Salam, sabahınız xeyir olsun. Evime, videoma hoş gelmişsiniz kızlar, hanımlar. Necəsiz? İnşallah yaxşı olasınız. Bugünləri şükür Allah'a ki, yuxumu almışam. Görsünüz, gümrah sizinle danışıram. Yoldaşımın sokunu hazırladım. Sonra tez sok çəkəni yudum ki, qalıb qurumasın. İndi Burak'ı, yani çoğunduru keçirdim. Üzerine 2 stəkan su tökürəm. Bugün axırıncı gündür. 2 stəkan su tökürəm və 1 ədəd limonu suyunu sıxıram. Belə. Bu səhər axşam yoldaşım onu içir. Bugün artıq axırıncı gündür, üçüncü gündür. İndi görək də ciyərlərinə görə deyiblər. İçir. Yəni deyiblər deyəndə ki, videoda görüb, hansısa videoda. Hə, deyir ki, gəl bunu eləyək. Hə, uşaqlar da yatıblar hələ. Dedim ki, siz yatın, mən də işimi görüm kuxnada. Bir iki dənə dünənləri şey ki, pişirməmişdim, börək ki, eləməmişdim. Yəni bunu sıxdım mən. Bunu aparacağım, o tarafa koyacağım. Dünənləri ki pişirmedim, suyumuz kesilmişdi, yuya bilmədim. İndi istaha koymuşam. İstaha koymuşam, koy indi yuyacağım. Dünləri ne iş görəcəm? Dünləri çörək pişirməliyəm. Ondan sonra qabları da yumuşam, görsünüz. Bunu da istaha koymuşam, bu qazanı. Hə, belə. Bunları da atacağım. Demek ki, bugünlə ne yiyeceğim? Dəmi də qoymuşam. Dəmi bir baxım, hələ dəmi gəlməyib. Demek ki, bugünləri işimiz nə olacaq sizinlə? Bugünləri çörə pişirəcəm. Bugünlə yemək pişirməyəcəm. Bugünləri qonaq gedəcək. Yemək pişirməyəcəm. Ondan sonra bir dənə çörə eləməliyəm ki, sabah üçün, sabaha görə. Və axşam ola bilsin ki, əti çıxardım. Heç bilmirəm. İnanın ki, mən artıq bilmirəm ki, nə pişirim. Bu sual artıq o qədər məni yorub ki, doğrudan sözün əsil mənasında bu sual məni o qədər incidir ki, o qədər məni yorur. Elə ki, mən yorğun belə əldən salır ki, mən bugün nə pişirim? Sabahlar nə pişirəcəm, heç bilmirəm. Hə... Polları bünə pilisoslayarıq. Sonra oksigeni biz sınaqdan keçirəcəyik. Polları siləcəyik və polları pilisoslayıb siləcəyik. Bax belə. Bugünlük bu qədər. Mən onda bir dənə tez bunları təmizləyim. Buraları biraz səhmana salım. Yuduqlarımı da hamısını yerləşdirim kənara. İşte, gələn aydaki inşallah Allah deyən olsun. İnşallah istəyirəm bu vinili dəyişim. İstəməyini hələ ki istəyirəm. Bir bunu istəyirəm. Vinili dəyişim. Bir də bura o ağ kərpiç kimi şey yoxdur. Ondan bir dənə yapışdırım. Əlbəttə birinci bundan yaxşı kafirləri saxlamışdım. Bunları yapışdıraram birinci o matayla. Matayla yapışdırıb ondan sonra sürtərəm də. Ondan sonra zakaz eləyərəm elə bir oğlum gedər gətirər Əhmədlidən elə metrosunun metron yanından. Bab elə. Sonra mən yeyəcəm. Hə. Dəm al. Baxın. Dəm artıq gəlib. Oy. Bunu da altını söndürürük. Mama biz həmişə neynir bunun üstünə. Belə. Bunu qoyur belə. Bilmirəm onu niyə qoyur belə eləyir. Gəl bir dəfə soruşum. Elə indirinə kimi soruşmamışam. Niyə elə eləyir? Gəl soruşum. Hə, çayım da dəmlənib. Qazın içini bir dənə biraz sürtməliyəm. Bu qədər. Əhvalınızı heç bilmirəm. Soruşdum, soruşmadım. Hava günəşlidir. Biraz külək var, amma yaxşı hava var. Çox yaxşı hava var. Günəşlidir.
meyvəmizi qoyaq. Başlayıram çörəyin xəmirini eləməyə. Çörəyin xəmirini niyə eləyirəm? Çünki bir xanım məndən xahiş eləmişdi, istəmişdi. Ona görə də dedim qoy göstərim. Burada məndə ilıq sudur, hazır qoymuşam. Mən həmişə gözə yarı eləyirəm. Ona görə dedim qoy bir stəkanla nə qədər lazımdır onu belə göstərin. Bu 200 millidir. Üç stəkan su götürdüm. Mən elə bir dənə içərisinə duz əlavə eləyirəm. Su, çünki sorun bir də görsən yadımdan çıxır. Bu, mən sizə çay qaşığı, xorək qaşığını döküm də. Bir xorək qaşığı duz tökürəm. Arası bu belə də biraz. Bir xorək qaşığı maya gedəcək bura. İndi bu xəmirini hazırlayayım, sonra da onları pilsosluya özünə gələnə kimi, aktivləşənə kimi qarışdırdım ki, mayası belə qarışsın. Ondan sonra bura 2 stəkan un əlavə edirəm. İndi baxın. İndi biraz da bir stəkan daha verin. İstəsən şəkər tozu da əlavə edə bilərsiniz. O biraz da tez aksivləşdirir. Yəni pesokda bir xorək qaşığı. Baxın, süt. Yaxşıca qarışdıracağım ki, xəmir açılsın. Yəni, onlar da, topalar açılsın. Bunun qapağını bağlayıram, onları da götürürəm. Belə. Bunun üstünü örtürəm. Qoy, aktivləşsin. İndi isə fikirləşdim ki, mən neyiniyim? Neyiniyim? Bir dəqiqə, ən yaxşısı gəlin mən sizinlə, dedim mən sınaqdan keçirim, bir yerdə sınaqdan keçirəm, əlbəttə dəmbraları, təmiz sudu o tərəfə qoydum, bir dənə yeri süpürüm tez. Burada artıq götürmüşəm, su qoymuşam qaynamağa. Belə bir qab götürdüm. Belə tavam var. Sırf piraşki tavasıdır. Axırıncı dəfə piraşki eləyəndən sonra yaxşı yumadım da, sürtüb eləmədim. Özüm belə-belə saxladım. Çünki bundan başqa mənim elə yağlı qazanım yoxdur. Bir dənə budur. İndi bunu da istəyirəm. Sırf ona görə saxladım ki, dedim, onsuz da əlimə məhsul gələcək, onu nə də təmizləyib, nə də göstərəcəm. İndi burada da çörəyin xəmri artıq gəlir, aktivləşir xəmir. İndi ununu əlavə eləyim. Undakı apardığı qədər tökəcəm, nə qədər tələb elir o qədər. İndi onu dəqiq deyə bilməyəcəm. İndi bəlkəm dedim, bilmək olmaz. Tezdən bu xəmirini hazırlayıb, qoyacam gəlsin. Bir daha qarışdıram, yaxşıcam. Tökürəm. Ümumiyyətcə, mən heç nə, hər şey özüm üçün də gözü yarı eləyirəm. Bir. Bu çaşqanı mən ölçmüşəm. 2 stəkan, 200 ml stəkandan onu gedir bura.
Bu elə bir 4 stəkan. Birinci qarışdıram. İstəsəz əlinizlə də qarışdıra bilərsiniz. Heç bir fərqi yoxdur. Bu videonu kəsmədən çəkəcəm. Kəsmədən çəkəcəm ki, xanımlar görsün. Azlıq elədi. Biraz da un tökürəm. Elədi ki, haradasa 5 stəkan un getdi də. Yenə də siz ununuza görə hər şey dəyişir. Dəyişə bilər. Ola bilsin ki, sizdə 6 stəkan un getdi, 4 stəkan un getdi. Bunu beləcə qarışdırıram və sonda duruyaq mütləq. Mütləq duruyaq tökürəm. Ay, çox getdi, yox, çox getmədi. Görsünüz, xəmir belə bir xəmir olur. Bərk xəmir olmur, gördüyünüz kimi. İndi bu bir dəfə qalxacaq. Bir dəfə qalxandan sonra bunu artıq qoyacağım başqa listə, yəni duxovkanın listinə. Orada da gələcək üstünə duruya vuracağım. İndi deyirəm, su qaynayana kimi bunu mən açım. Birlikdə açaq. Bu 500 qramdır. Yarım kilo da. Necə açırlar? Ha, bunun öz qaşığı var. Burada da hədiyə veriblər. Ha, nə yaxşı. Tökürəm xanımlar, bir yerdə dökək. Töküm. Gözləyək. Görək necə olacaq. Məsəl sudakı daşmasını. Nə qədər çalışdım ki, bunu çıxardım, çıxarda bilmədim də mən. Yəni, aça bilmədim. Açsaydım, keçərdi də ora. Çıxarda bilmirəm. Bəkin bir başqa bir yerdə tökəm. Elə bir iri qazanım yoxdur. Gəlin, başlayaq. Gəlin, sınaqdan keçirək. Artıq qaynamağa çox az qalıb. İstidir. Həmçü. Açıram. Dədədədəm. Bismillahirrahmanirrahim. Ya Allah. Burada reaksiya artıq başladı. Baxın. Görsənir necə reaksiya gedir.
yağa baxın, ışığı yandırma mı? Yağı çıxır yavaş yavaş. Bu bilirsiniz ne kadar yağlıydı. Qoy biraz da qalsın, bu həmin suyun içərisində tamamı rahat, yaxşı çıxacaq. İndi hələ ki tam sürtməmişəm, ha. Elə də əziyyət çəkmirəm, yəni sürtməyi də. Bu qalsın. Demək, qızlar, nəticəni göstərmək istəyirəm. Bu da nəticə. Yəni, mənim səhvim oldu ki, mən dəmir setqəylə sürtdüm. Amma gərək dəmir setqəylə heç sürtmək lazım deyildi. Məncə, çox qəşəng təmizləndi. Çox gözəl oldu. Suyun da kirinə baxın. Yəqin ki, hər şey göz qabağındadır. Şükür, o birisi telefonunun zərətqası doldu. Ay Allah, o birisi telefondan... Çəkə bilmirəm, o pikseli birdən çəkir. Bu 0.6 ilə bu daha yaxşıdır. Yenə istədim, göstərim sizə təmizliyim. İndi gəlin bunu tökək. Yəni, moykanın içərisində görək nə nəticə göstərəcək. Yəni, təmizlənsin də içi. Olsuz da qaynardı. Bir dəqiqə. Həm dəmin tutun. Bu yəqin ki, açı-açı gedəcək. Üstünə görə. Bir dəqiqə. Bəsdir də. Bunu axıdın üstünə. Bir də bu məhsulu işlədəndə ələ əlcək taxmaq lazımdır mütləq. Mən bilmədim. İşlətdim, heç baxmadım. Oxumadım nədir, nə deyil. İçərisində nələr var, nələr yoxdur. Direkt başladım. Necə hövsələsiz idimsə, onu işlətmək istəyirdim. Bunu da qoyaram oraya. Tez qaçaq, qaçaq, işimizi görək. Neyinəyəcəyik biz? Ən əsas qulları dəmək, tez plisos düyüm, plisosun içini boşaldım, onu plisos düyüm, qulları da silək, ev də təmiz olsun. Evdən çıxanda ki, xoşum gəldi ki, evlər təmiz olsun. Gələndə heç bir şey iş görməyim. Xəmiri də qoymuşam, yəni onu da yəqin ki, gedənə kimi xəmiri gələr. Yəni, yol oğluma deyim, getsin, şey alsın. Valla, bu da ağardı ya, sizə deyim. Hər təmiz oldu ya. Görün, nə qəşəyin ağardı. Bu, heç götürəndə heç belə deyildi. Bu da ağ günə çıxdı. Bu da belə. Vəsio da... Xlorum da yoxdur. Xlor da, bilsən, o elə şey, xlor kimi bir şey almamışam hələ. Götürməmişəm. Bəlkə mi götürmüşəm, gəlin, baxın. Yox, götürməmişəm. Gələn səfər, inşallah, gələn səfər ondan götürərəm. Əgər yenidə, Əhmədlidə tərəfdə qalanlar, əgər qeydiyyatdan keçmək istəmirsinizsə, və bu məhsulları əldə eləmək istəyirsinizsə, mən nömrəni qoyuram ora, link atacam, həm link qoyacam qeydiyyatdan keçmək üçün, həm də öz şəxsi nömrəmi qoyacam. Kim əgər bu məhsuldan istifadə eləmək istəyirsə, almaq istəyirsə, yəni bunların məhsulları çoxdur hələ. Mən hələ bu günləri ilk dəfə bunu istifadə elədim. Sabahlardakı
hər gün bir məhsulu sizin üçün istifadə edəcəm ki, baxasız da. Kim istəsə, yəni Əhmədli zonasında qalan ya və yaxud da ki, istəsə, mən sizin üçün götürə bilərəm sizin yerinizə və Əhmədliyə metrosuna gəlib götürə bilərsiniz. Götürə bilərsiniz. Ona görə də şəxsi nömrəmi də qoyacağım. Kim istəsə buyurun, xanımlar. Yenə də məhsul götürmək istəməsiniz, yəni qeydiyyatdan keçmək istəməsəz, yenə də belə bir şey eləyə bilərsiniz. Yəni, əgər istəyirsiniz, istəmirsiniz, mən qeydiyyatdan keçəsiniz. Baxın, indi bu stol əskisini də dən yuyum. Ümumiyyətcə, hər gün mən bu paltar sabununla yuyuram mən. Ya xlorun içinə qoya bilərəm, xlorun suya qoya bilərəm, gecədən səhəri kimi qalsın, ya da sabah belənin içinə, yəni hər cürə. Artıq xəmir qalxdı. Pufi'nin yanına konak gelmiş. Ay Pufi. Ay Pufi. Pufincik. Niye şey oldu değil mi? Geçti. Pufi. Pufi.
şey? Tüm cebinde sen rahatsın hocam. Biz de annemize geliyoruz. Poşetik. Poşetik. Evinde de indi. Evine çek, evine nerede? Tanıdığı sen bizi. Hayal, tanıdığı sen bizi.